Akademik Sərif Əliyev adlı lisenin 2022-ci il məzunu Quliyev İlham vəfat edib. Bu barədə təhsil ocağının rəsmi sosial şəbəkə hesabında məlumat paylaşılıb. İlham Quliyevin ölüm səbəbi barədə məlumat verilməyib. Daha bir ölüm hadisəsi Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında cərrahi əməliyyatı zamanı baş verib. Paytaxt sakini 1989-cu il təvəllüdlü Sənan Yaşar oğlu Abdullayev xəstəxanada əməliyyat zamanı gəfil vəfat edib. Onun konkret hansı səbəbdən əməliyyat stolunda dünyasını dəyişməsi məlum deyil. Faktla bağlı araşdırma aparılır.